Füzuli şəhərinə növbəti köç baş tutdu. Daha 30 ailə doğma yurduna yola salındı. Ermənilərin Azərbaycan ərazisində bastırdıqları minalara sayı 1 milyondan çoxdur. Xarici İşlər Nazirliyi məsələyə münasibət bildirib. Bugün Azərbaycan ordusunun həyata keçirdiyi daşaltı əməliyyatından 32 il ötür. Fransanın Konstitusiya Şurası mübahisəli immiqrasiya qanununu qismən təsdiqlədi. Sabahınız xeyir, Səhər Agenti Real TV-nin efirində öz işinə başlayır. Yaxın 2 saat ərzində ölkə və dünya gündəmində olan ən maraqlı, ən son məlumatlarla, canlı bağlantılarla qarşınızda olacağıq. Studiyada Vəfa Ağabalayevadır. Bugün Füzuli şəhərinə növbəti köç baş tutdu. Daha 30 ailə Bakının Qaradağ rayonu Lökbatan qəsəbəsindən məcburi köçkünlər üçün salınmış Qobu Park 3-dən yola salınıb. Bugün Füzulilərin torpaq həsrəti başa çatır. İllərlə səbirsizliklə gözlədikləri an artıq gəlib çatdı. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq yenidən qurulan Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. 30 ailə, yəni 104 nəfərdən ibarət növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salındı. Füzuliyə qayıdan sakinlər öz təəssüratlarını bizim nədə bölüşdü. 29 ildir ki oradan çıxmışam. İndi 61 yaşındayım, ora gedirəm. Vətənə gedirəm. Vətənə dönürəm. Vətən mənim üçün əzizdir. Ona görə ki gəzməyə qərib ölkə, yaşamağa vətən yaxşıdır. Allah ordumuzu qorusun, Allah dövlətimizi qorusun. Bundan yaxşı mənə əziz günlə ola bilər. 2 saylı yataqxanadan məskunlaşmışdıq. İndi öz elim vətənimizə gedirik. Sevincimizin həddi hüdudu yoxdur. Qazilərimizin sayəsində şəhidlərimizə Allah rəhmət eləsin. Prezidentimizi sağ olsun ki, bu bir belə vaxtdan sonra bizim də pis günlərimiz yadımızdan çıxar ki, gedək orada məskunlaşaq. İndiyədək Füzuli şəhərinə 470-ə yaxın ailənin, yəni 1750 nəfərin daimi məskunlaşması təmin edilib. Xatırladaq ki, 1993-cü ildə Füzuli rayonu Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilib. Müzəffər Ali Başkomandan İlham Əliyev və Rəşadətli Azərbaycan ordusunun əzmi nəticəsində 2020-ci il oktyabrın 17-sində Füzuli rayonu işğaldan tam azad olunub. Bir neçə gündür ki, ermənilər mediasında yazırlar ki, Arat Mizayan qeyd edir ki, biz Azərbaycana işğaldan azad olunan ərazilərin minalarını yenidən təqdim edəcəyik və Ermənistan mediası isə öz növbəsində qeyd edir ki, bəs nə oldu? Nikol Paşinyan deyirdi ki, biz minaların xəritələrini təqdim etmişik və bizdə heç bir xəritə yoxdur. Yəni, özləri özlərini ifşa edirdilər və bu məsələ də elə gündəm olmuşdu. Hətta biz dünənki efirimizdə bununla bağlı izləyicilərimizə məlumat vermişdik və Ermənilər tərəfindən Azərbaycan ərazisində bastırılan minaların sayı 1 milyondan çoxdur. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistan Milli Təhlükəsizlik Xidmətinin yaxın günlərdə Azərbaycana 8 yeni mina xəritəsi verəcəyi ilə bağlı açıqlamasına münasibət bildirib və qeyd edilib ki, əvvəlcə mina xəritələrinin olmasını inkar edən Azərbaycan tərəfinin o iddialarına Ermənistanın daha sonradan beynəlxalq təzyiq nəticəsində təqdim etdiyi kiçik qismən etibarsızlığı təxminən 25% olan xəritələr var idi. Bu xəritələrdə ərazilərimizdə güya 400 min mina bastırıldığı qeyd olunsa da, reallıqda minaların sayının 1 milyondan artıq olduğu faktdır. Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd edilib ki, 2020-ci ildən sonra Ermənistan tərəfindən Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində 500 mindən artıq mina bastırılıb. Eyni zamanda qeyd edək ki, son illərdə mina partlayışlarından 55%-dən çoxu Ermənistan tərəfindən təhvil verilən xəritələrdən kənar ərazilərdə baş verib. Və xatırladaq ki, 2020-ci il vətən müharibəsində başa çatmasından etibarən bu günədək 342 nəfər vətəndaşımız mina partlayışından zərər çəkib, onlardan 3 nəfər jurnalist daxil 65 nəfər həlak olub. Həlak olan 65 nəfərdən 50 nəfəri mülki şəxsdir deyə Xarici İşlər Nazirliyi bəyanatında qeyd edib.
və ümumiyyətlə Xarici İşlər Naziri də daxil olmaqla bu məsələyə müvafiq Azərbaycan strukturları, Azərbaycan dövləti beynəlxalq platformalardan da fikir səsləndirirdi və Azərbaycan hər zaman qeyd edirdi ki, Ermənistan tərəfi bizə minaları təqdim etməlidir və onlarda bu minalar, mina xəritələri var, lakin Ermənistan tərəfi bunu inkar edirdi. İndi isə baş verən proseslər bizim sözlərimizin faktla sübutudur. Bugün Azərbaycan ordusunun həyata keçirdiyi Daşaltı əməliyyatından 32 il ötür əməliyyat Şuşanın Daşaltı kəndinin erməni işğalından azad olunması məqsədi ilə aparılmışdı. 1992-ci il yanvarın 25-i axşamdan 26-sı axşama qədər davam etmişdi. Əməliyyat zamanı hava şəraitinin sərtliyi, hərbi əlaqənin pis təşkil edilməsi, əməliyyat sirrinin yayılması və bələdçilərin xəyanəti uğursuzluğa səbəb olmuşdu. Daşaltıya daxil olan tağım ermənilərin pusquya düşmüşdü və digər tağımlar da itki verərək geri çəkilmişdilər. Azərbaycan ordusu uğursuz əməliyyatda 100-ə yaxın itki vermişdi. 2020-ci il noyabrın 9-unda Şanlı Azərbaycan ordusu Daşaltı kəndini işğaldan azad etdi. Bununla da 28 ildən sonra Daşaltı əməliyyatının qisası alındı. Və keçid almaq istəyirəm hazırda ən son məlumatlara və bizim bir neçə dəqiqədən sonra da birbaşa bağlantımız olacaq və paytaxtın prospektlərində və yollarında olan sıxlıqla, tıxacla bağlı ən son məlumatları çatdıracağıq və məlumatlara əsasən Sumqayıt bir şağı Bakı qatarı qrafikdən qismən kənara çıxıb, Bakıda gənc qızı avtomobil vurub və Abşeron yarımadasında sursat aşkarlanıb, bununla bağlı məlumat verilir Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətindən minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb olunub və məlumata əsasən Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Abşeron rayonu Saray qəsəbəsi ərazisindən sursat aşkar edilməsi barədə məlumat daxil olub və dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xüsusi xilas etmə riskli qrupu məhz göndərilib, hüquq mühafizə orqanı əməkdaşları ilə birgə Məhz ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatın döyüş tədbiqinə yararlı bir ədəd F1 əl qumbarası və bir ədəd USGRM partlayıcısı olduğu müəyyən edilmişdi və bu silah sursatı çevik qrup, Fövqəladə Hallar Nazirinin çevik qrupu mütəxəssislər tərəfindən zərərsizləşdirməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb və hadisə yerində və ona yaxın ətraf ərazidə əlavə axtarışlar da aparılıb, amma başqa hansısa təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. Bax, bununla bağlı da elə Fövqəladə Hallar Nazirliyindən də məlumat verilib və hazırda Bakının bir sıra yollarında tıxac var. Bakının 8 küçə və prospektində hazırda tıxacın olduğu bildirilir. Bu məlumatı Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzi paylaşıb. Alı Mustafayev küçəsi, Ziya Bünyada prospekti istiqaməti, Bakı-Sumqayıt şosesi 20 yanvar metro stansiyasında və Tbilisi prospekti və Tbilisi prospektindən 20 yanvar metro stansiyasına gedən yolda hazırda sıxlığın olduğu qeyd olunur. Köroğlu Rəhimov küçəsi, Gülarə Qədirbəyeva küçəsi, Akademik Həsən Əliyev küçəsi, Mikail Əliyev küçəsi, Neft Emalı Zavodunun yanından Köroğlu istiqamətinə gedən yolda Rəşid Beyputov küçəsi, Mərkəzi Bankın yanında da hazırda sıxlıq var. Qaraqaray prospekti və Qaraqaray metro stansiyasından Köroğlu istiqamətinə gedən yolda da hazırda tıxacın olduğu bildirilir. Sabunçu Zabrat şosesi və Köroğlu metro stansiyasına gedən yolda da hazırda sıxlığın və qismən də tıxacın olduğu bildirilir. Amma daha ətraflı məlumatları əldə etmək üçün bağlanırıq Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzinə və əməkdaşımız Hülya Mirzəyeva bizimlə birbaşa bağlantıdadır. İstərdim sözü Hülyaya ötürək. Sabahınız xeyir Hülya, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun. Vəfa, sizi və izləyicilərimizi salamlayıram. Biz hazırda Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzindəyik. Səhər saatdan başlayan tıxac hal-hazırda da davam edir. Ancaq bəzi küçələrdə tıxac səngi, bəzi küçələrdə isə avtomobillər aşağı sürətlə hərəkət edirlər. İstəyirəm ki, yollarla bağlı bizə daha ətraflı məlumat verməsi üçün sözü Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırova verim. Hər vaxtınız xeyir olsun Ömər müəllim. Xoş gördük sizi. İstəyirdik ki, bizə yollarla bağlı daha ətraflı məlumat verəsiniz.
Salam, sabahınız xeyirli olsun. Tamaşaçılarımıza salamlayırıq. İlk olaraq Yusif Səfərov küçəsindən başlamaq istəyirəm ki, hazırda göründüyü kimi Yusif Səfərov küçəsində hər iki istiqamətdə, həm Cavanşir körpüsü istiqamətində, həm də Heydər Əliyev prospekti istiqamətində avtomobillərin intensiv hərəkətini müşahidə edirik, ancaq sıxlıq müşahidə olunmur. Azneft dairəsində isə deməli Neftçilər prospekti istiqamətində avtomobillər rahat hərəkət etsələr də deməli İçəri şəhər metro stansiyasından Azneft istiqamətində isə biz sıxlıq müşahidə edirik. Digər istiqamətdə isə avtomobillər rahat şəkildə hərəkət edirlər. Cavanşir körpüsünün üzərində isə sıxlıq var. Həmişəki mənzərədir deyə bilərik. Həmişəki kimi, bəli, həmişə bu zaman, bu dəqiqələrdə, bu saatlarda biz deməli şəhər istiqamətində, yəni mərkəz istiqamətində sıxlıq müşahidə edirik. Tbilisi prospektində, yəni Sumqayıt istiqamətindən eləcə də Əks istiqamətdə hazırda Tbilisi prospekti olan hissədə sıxlıq müşahidə etmirik. Göründüyü kimi avtomobillər deməli yollarına davam edirlər. Heydər Əliyev prospektində də hər zaman kənar yolda biz sıxlıq müşahidə etsək də hazırda bütün istiqamətlərdə, həm mərkəz istiqamətə, həm də metronun Koroğlu stansiyası istiqamətində sıxlıq müşahidə etmirik. Ziya Binodo prospektində isə deməli Koroğlu metro stansiyası istiqamətində sıxlıq var, hətta sol zolaqda avtomobillər dayanıblar. Çox güman ki, yaxınlıqda, yəni ya yol nəqliyyat hadisəsi baş verib, ya da ki, nasaz avtomobil yolda qalıb. İndi hər halda bunu Nəqliyyat İntellektual İdarə Etmə Mərkəzinə əməkdaşları araşdıracaqlar. Ümumiyyətlə, Ömər müəllim, sürücülərə nə məsləhət verirsiniz ki, onlar yəni yolda olarkən nəyə diqqət eləməlidirlər ki, az da olsa bu tıxacın qarşısını ala bilək? Bəli, deməli, təbii ki, səhər saatlarında və axşam saatlarında, günün pik saatlarında sıxlığın olması qaçılmazdır və sıxlıq olur. Ancaq bəzi hallarda da deməli, bu sıxlığın yaranması ilə birbaşa sürücülərin özlərindən də yanar. Mən başa düşürəm, təbii ki, burada bəzi yollarında, biz ona turka effekti deyirik, dar olması və digər səbəblər var buna. Amma bəzi hallarda biz bunu mütəmadi olaraq məlumatları paylaşırıq. Yəni, nasaz nəqliyyat vasitəsi bir zolaqda qalır və digər zolaqlarda, deməli, baxmayaraq ki, intensiv hərəkət var, sıxlıq yoxdur və bir avtomobilin yolda qalması sıxlığın yaranmasına gətirib çıxarır. Digər hallarda isə maddi zərərlə nəticələnən, yəni biz onu belə deyək, yüngül yol nəqliyyat hadisəsi baş verir. Belə olan hallarda belə sürücülər sığorta əməkdaşlarını gözləyirlər və nəticədə də digər arxadan hərəkət edən avtomobillərin belə deyək ləngiməsinə səbəb olurlar və bu hətta belə deyək 10 dəqiqə, 15 dəqiqə belə yollarda sıxlığın yaranmasına gətirib çıxarır. Təbii ki, biz dəfələrlə müraciət etmişik, elə fürsətdən istifadə edib bir daha müraciət edirik ki, belə deyək, maddi zərərlə nəticələnən yol nəqliyyat hadisəsi baş verdikdə bunun üçün sığorta əməkdaşlarının gözləməyə ehtiyac yoxdur. Qanun yol hərəkəti haqqında qanun da bunu deyir. Avtomobilləri mümkün qədər sağ kənara çəkməlidirlər. Yol polisinə məlumat verməklə təbii ki və razılaşma olduğu təqdirdə də belə deyək, həmin hadisə baş verən ərazini tərk edə bilərlər. Bununla yanaşı mümkün qədər texniki nasaz avtomobillərdən istifadə etməsinlər və biz bunu bütün küçə və prospektlərdə görürük ki, nasaz avtomobilin yolda qalması ciddi sıxlığın yaranmasına gətirib çıxarır. Üstə digər bir məsələ yol hərəkəti qaydalarına əməl eləsinlər. Yəni başa düşürük, qarşıda sıxlıq olduğu təqdirdə avtomobillər, bəzi sürücülər var ki, manevr etmə qaydalarını pozurlar. Sağ, yəni sağ zolaqdan sol zolağa hərəkət edirlər və nəticədə də digər avtomobillərə problem yaradırlar. Bu da sıxlığın yaranmasına gətirib çıxarır. Çox sağ olun Ömər müəllim. Xatırladım ki, mənim müsahibim Nəqliyyat İntellektual İdarə Etmə Mərkəzinin mətbuat katibi Ömər Xıdrov idi. Mənim bu saatda çatdıracaqlarım bu qədər. Vəfa, söz yeridən sizdədir. Çox sağ olun Hülya, həm sizə, həm müsahibinizə təşəkkür edirik və qeyd edim ki, hazırda bizim birbaşa bağlantımız var idi və Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzindən əməkdaşımız Hülya Mirzəyevə öz müsahibinlə birlikdə paytaxt yollarındakı və prospektlərindəki son vəziyyəti bizə çatdırdı və mən dünyanın müzakirə etdiyi və hazırda həm Rusiya tərəfinin, həm Ukrayna tərəfinin bir-birlərini günahlandırdığı mövzuya keçid almaq istəyirəm. Yanvarın 24-də Belqradda Ukraynalı əsirləri daşıyan Rusiya silahlı qüvvələrinə məxsus təyyarənin qəzaya uğraması ilə bağlı BMT Təhlükəsizlik Şurasının təcili iclası keçirilib və onu da qeyd edim ki, İl-76 hərbi əməliyyat təyyarəsi hər iki qara qutusu tapılıb. Kremlin sözçüsü Dmitri Peskov
Alov isə qəza ilə bağlı beynəlxalq araşdırmanın başlamasını tələb edib təyyarənin Patriot sistemi ilə vurulduğu ehtimal edilir. Belqrad şəhərində Ukraynalı əsirləri daşıyan Rusiya Silahlı Qüvvələrinə məxsus təyyarənin qəzaya uğraması ilə bağlı BMT Təhlükəsizlik Şurasının təcili iclası keçirilib. BMT baş katibinin müavini Rosemary DiCarlo qəzanın Rusiya ərazisində baş verməsi səbəbiylə hadisənin təfərrüatları ilə bağlı etibarlı məlumatlara sahib olmadıqlarını və irəli sürülən faktları yoxlamaq iqtidarında olmadıqlarını bildirib. Rusiyanın BMT-dəki daimi nümayəndəsi Dmitri Polyanski təyyarənin Ukrayna tərəfindən vurulduğunu və bununla bağlı şübhə duyulacaq heç bir məqam olmadığını deyib. O, Kiyevin təyyarənin vurulduğu gündən bir gün sonra baş tutmalı olan əsir mübadiləsindən xəbərdar olduğunu və əsirlərin hansı yolla keçid sərhəd məntəqəsinə çatdırılacaqları barədə məlumatlandırıldıqlarını qeyd edib. Ukraynanın BMT-dəki nümayəndəsi Xristian Havoişinin sözlərinə görə, Rusiya əsirlərin həyatlarını qəsdən təhlükəyə ataraq sadəcə təyyarədə olanların yox, saxlanılan on minlərlə əsirin ailəsinə, eləcə də bütün Ukrayna xalqına emosional zərbə vurmağı hədəfləyib. Havoişin qeyd edib ki, Rusiya silahlı qüvvələrinin hərbi nəqliyyat təyyarələri Ukraynanın qanuni hərbi hədəfi hesab olunur və əsirlərin sözü gedən təyyarələrlə daşınması qəbul edilməzdir. Buna görə də beynəlxalq hüquq normalarına uyğun olaraq Ukraynalı hərbi əsirlərin həyatına görə tam məsuliyyət Rusiyanın üzərinə düşür, Havoişin deyib. Xatırladaq ki, yanvarın 24-də baş verən təyyarə qəzası nəticəsində göyərtədə olan şəxslərin hamısı ölüb. 75 nəfərdən ibarət ekipaj üzvləri arasında 65 Ukraynalı əsir olub. Təyyarənin hər iki qara qutusu da ötən gün tapılıb. Bəli, sujetdə də vurgulandığı kimi məsələ ilə bağlı Rusiya tərəfi Ukraynanı, Ukrayna tərəfi isə Rusiyanı günahlandırır və yenidən bu mövzuya qayıdacağıq və ətraflı da məlumatlarımız olacaq, daha başqa məlumatlarımız da var. Studiyamızda birazdan qonağımız da olacaq. Realda qalın, kanalı dəyişməyin, qısa fasiləmiz var. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təqdim etdiyi 159 xidmətdən 141-i elektron, 52-si proaktivdir. Bununla da Nazirliyin əhaliyə təqdim etdiyi xidmətlərin elektronlaşdırılması səviyyəsi 91%-i ötüb. Xidmətlərin rəqəmsallaşdırılması əhalinin sosial müdafiəsində hansı keyfiyyət dəyişikliklərinə gətirib çıxarıb? Bu ilin əvvəlində nə qədər insanın pensiya, müavinat, təqaüd təyinatı elektron sistem üzərindən proaktiv qaydada aparılıb? Bu və digər suallar ətrafında studiyamızın qonağı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində fəaliyyət göstərən DOST Rəqəmsal İnnovasiyalar Mərkəzinin direktoru Kənan Əkbərovla müzakirə edəcəyik. Kənan müəllim, salam, xoş gəlmisiniz. Kənan müəllim, ilk olaraq istərdim ki, DOST-un fəaliyyətindən başlayaq. Çünki həqiqətən də bu mərkəz açılanda əhalinin müəyyən problemləri var idi ki, bir platforma üzərindən artıq o problemlər həll olunmağa başlayıb. İlk olaraq istərdim ki, məhz əhalinin o keyfiyyəti, xidmətin keyfiyyət səviyyəsinin ölçülməsi istiqamətində hansı işlər görürsünüz və ümumiyyətlə DOST-un fəaliyyəti son illərdə hansı belə deyək, sahələri əhatə edib və o feedbacklər deyək, nədən ibarətdir? Ondan başlayaq, daha sonra isə müzakirəmizi elektronlaşdırma ilə bağlı davam edərik. Buyurun. Qeyd etdiyiniz kimi, DOST mərkəzlərinin yaradılması vətəndaşların xidmətə əl çatanlığının artırmaqla yanaşı xidmət keyfiyyətində yüksəlməsinə səbəb oldu. Sözsüz ki, burada informasiya sistemlərinin qurulması, məlumatların vahid bir bazada olması da xidmətin göstərilməsində sürətli şəkildə xidmət göstərməyə, vətəndaşların daha rahat xidmət əldə etməsinə imkan yaratdı. Dünən artıq mətbuatda da paylaşıldı, DOST 2 milyonuncu vətəndaşımıza xidmət etdi, artıq 2 milyon vətəndaşı əhatə edib və vətəndaşlar rahat formada növbəliyini gözləyərək, kimsə kimisə növbəsinə girməyərək, onlayn şəkildə növbə götürərək, bir xidmət üçün bir neçə pəncərəyə müraciət etmədən, bir neçə ayrı quruma müraciət etmədən vahid bir mərkəzdən xidməti ala bilirlər və bu xidmətin keyfiyyətində nəzarət olunur. Xidmət keyfiyyəti
təqribən 97-98% üzərindədir və bu da imkan verir ki, biz xidmətləri nəzarətdə saxlayaq və hər hansı bir problemli hallar olduqda, boşluqlar olduqda o xidmətləri optimallaşdırmaqla keyfiyyəti yüksək səviyyədə saxlayaq. Və son məlumatlarda elektronlaşdırma məsələsi ön plana çəkilib. Niyə buna ehtiyac duyuldu və keçidlə bağlı ən son məlumatlar nədən ibarətdir? Qeyd etdiyim kimi, daha əvvəllər vahid bazanın olmaması, Nazirliyin tabelində fəaliyyət göstərən agentliklər və onların alt qurumlarında avtonom bazaların olması və ya elektronlaşmanın olmaması vətəndaşlara vahid mərkəzdə xidmət göstərməsində çətinlik yaradırdı, mümkün etmirdi bunu. Bu səbəbdən 2018-ci ildən başlayaraq bir çox məlumatlar, pensiyalarla bağlı məlumatlar, sosial ödənişlər alan şəxslərlə bağlı məlumatlar, necə də digər sistemlərlə bağlı məlumatlar vahid sistemdə toplanmağa başladı. Bu Nazirliyin mərkəzləşdirilmiş elektron informasiya sistemi oldu. Və bunun nəticəsində vətəndaşların bir çox xidmətləri rahat formada əldə etməsinə imkan yaradıldı. Paralel olaraq xidmətlərin göstərilməsi üçün birisi ki, əlavə məlumatlar tələb edir. Bu məlumatların bəzisi Nazirliyin özündə yox, digər qurumlardan tələb edilməli idi və bununla bağlı da çətinliklər var idi. Elektron hökumət informasiya sistemi üzərindən digər dövlət qurumlarının informasiya sistemlərinə inteqrasiyalar edilməklə bu xidmətlərin də sadələşdirilməsi həyata keçirildi. Siz indi danışırsınız çətinliklərdən. Həqiqətən də mənim yadıma gəlir, biz uşaq olanda o nənələrimiz, babalarımız pensiya alanda kağızlar gəlirdi, hansısa sənətlərə qol çəkilirdi və hazırda demək olar ki, Azərbaycan əhalisinin o pensiyaçılarının ələxsus o pensiya alma prosesi kifayət qədər sadədir. Yəni, bu kağızlara, hansısa qol çəkmə prosesinə ehtiyac yoxdur. Ümumilikdə digər qurumlarda məlumatların alması ilə bərabər çətinliklərin başqa hansı istiqamətlərdə rastlaşdınız? Yəni, elektron sistemə, çünki illərlə kağız üzərində olan bir sistem var idi ki, hazırda bu elektron sistemə keçid edib. Qeyd etdiyiniz kimi, əvvəllər hər bir vətəndaşın evində poçtlar vasitəsilə gətirib vəsaitin çatdırılması var idi. O ödənişlərin hər birinin kağızda işlənməsi prosesləri var idi. Tədricən bu əməliyyatların 100% bütün pensiyaçılarımızın bank kartları vasitəsilə ödənişlərin alınması təmin edildi. Daha sonra qeyd etdiyiniz kimi, bu kağız üzərində olan məlumatların sistemdə toplanması da müəyyən bir vaxt tələb etdi və eləcə də kadrların inkişafına gətirib çıxardı ki, biz Nazirliyin əməkdaşlarının İKT rəqəmsal savadlığının artırılması ilə bağlı işlər həyata keçirdik. Arxivlərimizin elektronlaşdırılması ilə bağlı işlər həyata keçirdik. Arxivdə olan sənədlərimizin bir-bir skan olunması, sistemdə məlumatların toplanması, vətəndaşlarımızın fərdi identifikasiya nömrəsinin müəyyənləşdirilməsi ilə bağlı işlər həyata keçirildi. Çünki bu məlumatlar, hər bir şəxslə bağlı məlumatlar bir unikal koda bağlanmalı idi və ölkəmizdə bu unikal kod fərdi identifikasiya nömrəsi idi. Bunun üzərindən işlər həyata keçirilib, məlumatları sistemlərdə topladıq və vətəndaşlarımız bu günləri artıq öz məlumatlarını bizim Nazirliyimizin e-sosial internet portalı üzərindən rahatlıqla görə bilirlər. Burada hər ay köçmüş pensiya məbləğlərdir, fərdi şəxsi hesabınızda toplanmış kapitallarınızdır, pensiyalarla bağlı artımlardır, sosial ödənişlərdir və digər müavinətlər və digər nazirliyin fəaliyyət istiqamətləri ilə bağlı məlumatlardır. Kənan müəllim, bizim artıq həmvətənlərimiz 30 illik işğaldan sonra qayıdıblar öz doğma ellərinə, obalarına və Zəngilanın Ağalı kəndində də məskunlaşma var və orada da bizim elə pensiyaçılarımız da yaşayır. Həm bununla bağlı istərdim məlumat verəsiniz, həm də orada fəaliyyət göstərən Smart Dost mərkəzi ilə bağlı da son məlumatlar nədən ibarətdir? Qeyd etdiyiniz kimi, biz hal-hazırda ilk Smart Dost məntəqəmizi Zəngilanın Ağalı kəndində, Smart kəndimizdə tətbiq etdik və burada məqsəd oydu ki, qayıdış həyata keçirilmiş ərazilərimizdə vətəndaşlarımız xidmətlərdən daha rahat formada istifadə edə bilsinlər və növbəti addımlarda Smart Dost məntəqələrinin sayının artılması ilə bağlı da planlar var. Pilot olaraq Ağalı kəndində tətbiq edilmişdi və vətəndaşlarımız Smart Dost məntəqəmizə yaxınlaşaraq xidmətlərdən istifadə edə bilirlər. Digər tərəfdən vətəndaşların rahatlığının təmin edilməsi ilə bağlı bəzi xidmətlər də səyyar formada həyata keçirilir. Burada bir məsələ belə də var, o proaktiv pensiya və müavinət təyinatı məsələləri, o dataların toplanılması bir növ problemlər yarada bilər və yaxud da çətinliklər yarada bilər. Bu necə həyata keçirilir? Çünki burada qeyd olunur ki, vətəndaşın adına olan mobil nömrəyə SMS bildiriş göndərilir, amma vətəndaşda sual yarana bilər ki, bəs bildiriş dəqiq mənim nömrəmə gələcək, çünki mənim adımda və soyadımda olan digər nömrələr də var, digər vətəndaşlar da var. Bu proses necə həyata keçirilir? Qeyd etdiyiniz kimi, proaktiv təyinat etməkdə məqsədimiz oydu ki, vətəndaşlarımız heç bir quruma müraciət etmədən, hətta öz hüquqlarını bilmədikdə belə Nazirliyin sistemi həmin vətəndaşımızın hüququnu müəyyən etsin, təyinatını həyata keçsin və vətəndaşı məlumatlandırsın. Bununla bağlı işlər həyata keçirdi və 2019-cu ilin yanvar ayından etibarən yaşa görə əmək pensiyasının proaktiv formada həyata keçirilməsinə başlandı. Burada əsas məsələlərdən biri vətəndaşların məlumatlandırılması ilə bağlı idi. Bu məqsədlə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin informasiya sistemlərindən istifadə etdi ki, vətəndaşlar
vətəndaşın adına olan mobil nömrələrdən məlumatları əldə edərək həmin vətəndaşı məlumatlandırmağa çalışaq. Burada da bəzi problemlərlə biz rastlaşdıq. Yəni bir vətəndaşın adına bir neçə nömrə var, hal-hazırda aktiv istifadə olunmur və ya nömrəni alıb başqa bir qohumuna, ailə üzvünə təqdim edib. Bu kimi hallar da var idi. Biz vətəndaşı məlumatlandıranda ad familiya qeyd edirik ki, vətəndaşlarımız məlumatlı olsunlar və ya digər ailə üzvü istifadə edirsə atasını, anasını məlumatlandırsın bu istiqamətdə. Eləcə də sosial internet portalı üzərindən də həm açıq xidmət təqdim etdi ki, vətəndaş öz şəxsiyyət vəsiqəsinin nömrəsini və doğum tarixini qeyd etməklə proaktiv təyinatın nəticəsi barədə məlumat əldə etsin və sosialda şəxsi kabinetində daxil olmaqla məlumatları əldə edə bilsin. Daha interaktiv məlumatlandırma məqsədilə bu məlumatların təmizlənməsi, daha dürüst formada çatdırılması ilə bağlı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə birgə məlumatların təmizlənməsi üzərində çalışdıq. Aktiv istifadə olunmayan nömrələrin şəxsin adından ləğv edilməsi, aktiv istifadə olunan nömrələrin, yəni son 12 ayda aktiv istifadə olunan nömrədirsə onların üzərində məlumatlandırma. Hal-hazırda isə MyGov və e-sosial mobil applicationlar üzərində vətəndaşların məlumatlandırılması ilə bağlı layihə həyata keçiririk. Burada artıq aktiv olan istifadəçiləri biz görürük. E-sosial internet portalımızda təqribən 1 milyon 700 mindən artıq istifadəçimiz var. Eləcə də MyGov portalında bu qədər istifadəçisi var təqribən. Onların üzərindən vətəndaşların məlumatlarını biz artıq əmin olacağıq ki, həmin şəxslər bu sistemdən mütəmadi istifadə edirlər və rahat formada nəticələri əldə edəcəklər. Və burdan izləyicilərimizə də vətəndaşlarımıza da səslənmək istəyirəm ki, məlumatları əldə etmək üçün mütləqdir ki, mobil nömrələri öz adlarına olsun və istifadə etmədiyi nömrələri də öz adlarından çıxara bilərlər ki, düzgün məlumatı vaxtında əldə edə bilsinlər. Kənan Məmin, siz danışırsınız əslində o keçdiyiniz yola nəzər yetirəndə məlum olur ki, kifayət qədər həm uzun yol qət olunub, həm də o məsuliyyətli və çətin prosesdən keçmisiniz. Bu dost mərkəzinin nə qədər vaxtını alıb və indi siz müraciət etdiniz izləyicilərimizə ki, mobil nömrələr öz adlarına olsunlar və sairə kimi problemlərlə üzləşmisiniz və bununla bağlı dərə çağırış etdiniz. Bəs artıq bu problem mövcuddursa, tapılmayan vətəndaşlar və yaxud da onun adına olmayan nömrələr və yaxud da elə bizi eşitmədi deyək ki, izləyicimiz bilmir ki, bu cür sistem var və bu prosesləri reallaşdırmalıdır. Onda hansı məsələlər ortaya çıxır ki, hansı belə deyək, xətt üzrə getməlidir vətəndaş? Qeyd etdiyim kimi, sosial internet portalına istənilən vaxt daxil olub, həm qeydiyyatlı, yəni şəxsi kabinetinə daxil olmaqla, həm də qeydiyyatsız şəxsi kabinetinə daxil olmadan da bu məlumatları əldə etmək üçün üsullarımız, vasitələrimiz var. Sosial şəbəkə hesabları üzərindən mütəmadi bu barədə məlumatlandırma edirik, televiziya kanallarımız vasitəsilə məlumatlandırma edirik. Eləcə də biz ötən il rəqəmsal savadlıq deyə bir təlim təşkil etdik regionlarımızda. Bu sahədə vətəndaşlarımızın məlumatlandırılması ilə bağlı 10 regionda təlimlər təşkil etdik, orada yardım masaları təşkil etdik. Məlumatsız olan vətəndaşlarımızın məlumatlandırılması ilə bağlı və bu ildə nəzərdə tutmuşuq ki, Rəqəmsal İnkişaf Nazirliyi ilə birlikdə bu prosesi genişləndirə və daha çox vətəndaşımızın məlumatlandırılması ilə bağlı işlər həyata keçirdi. Ailə başçısından itirilməsinə görə müavinatlar və pensiyalar necə təyin olunur və ümumiyyətlə bununla bağlı son yeniliklər nədən ibarətdir? Şəxs vəfat etdikdə vəfat barədə məlumatlar Ədliyyə Nazirliyinin informasiya sisteminə, Nazirliyin mərkəzləşmiş elektron informasiya sisteminə ötürülür və həmin şəxsin ailə üzvləri barədə məlumatlar yenə Ədliyyə Nazirliyinin informasiya sistemindən əldə edilir. Həmin şəxsin hüquqları müəyyən edildikdə pensiya və ya müavinət hüquqları, bilirsiniz ki, əmək pensiyasının şərtlərini ödədikdə pensiya, ödəmədikdə isə sosial müavinət təyin olunur. Bu təyinatı həyata keçiririk və həmin ailə üzvlərinin məlumatlandırmasını həyata keçiririk. Burada da bir məqama diqqət yetirmək istəyərdim. Burada da şəxslərdən tələb olunan bir şeydir ki, ailə üzvləri ilə bağlı məlumatları qeyd elədim. Bu məlumatlar Ədliyyə Nazirliyinin informasiya sistemindən əldə edilir. Bəzi hallarda vətəndaşlar müraciət edirlər ki, məsələn, mənim ailə tərkibimdə 3 nəfər var, amma ikisi görünür, biri görünmür və ya 5 nəfər var, üçü görünür, ikisi görünmür. Bu məlumat arxiv məlumatları əsasında sistemdə mümkün qədər düzləşdirilib, amma bəzi hallarda kağız üzərində yazılan məlumatlarla sistemdə olan məlumatlar arasında müəyyən uyğunsuzluqlar orada identifikləşdirmək mümkün olmur. Bununla bağlı da vətəndaşlar MyGov portalı üzərindən əks əlaqə bölməsi var. Əks əlaqə bölməsindən öz ailə üzvləri ilə bağlı məlumatları qeyd edərək Ədliyyə Nazirinə müraciət ünvanlaya bilərlər ki, ailə tərkibi barədə məlumatlar tam olsun. Çünki burada digər xidmətlərdən də istifadə etdikdə bu məlumatlar rol oynayır. Məsələn, təhsil tələbə krediti ilə bağlı olsun, ünvan sosial yardım olsun, eləcə də digər xidmətlərdə bu məlumatlar istifadə edilir. Bəs hərbi qulluqçuların proaktiv əmək pensiyası və təyinatı necə aparılır? Bununla bağlı hansı işlər artıq görülüb?
Ötən ildən artıq biz hərbi strukturlarda işləyən şəxslərin pensiyasının proaktiv təyinatından bağlı işlərə başladıq. Müvafiq qurumlara istifadəsi üçün proqram təminatı yaratdıq və onlara müəyyən interfeyslər verdik ki, kağız üzərində təqdim edilən məlumatları artıq həmin proqram təminatı vasitəsilə bizim sistemimizə daxil etsinlər və onların daxil etdiyi məlumatlar əsasında vətəndaşlarımızın, hərbi qurumlarda işləyən vətəndaşlarımızın hüquqları yoxlanır, pensiya hüququ olduğu da artıq pensiya təyinatı həyata keçirilir. Burada da məxfiliyi təmin etmək üçün artıq orada məxfi sayıla biləcək məlumatlar xüsusi kodlaşdırılmış rejimdə həyata keçirilir. Yəni bizim məxfiliyə icazəsi olmayan əməkdaşlarımız bilmir ki, artıq orada hansı rütbədən, hansı vəzifədən söhbət gedir. Yalnız açıq olan məlumatları görə bilirlər. Kəmal bəy, belə bir sual ünvanlamaq istəyirəm sizə. Dost mərkəzinə mütəmadi müraciətlər olur, fərqli sahələrdə orada xidmət göstərilir, bir platforma üzərindən vətəndaşlarımızın işinin asanlaşdırılması istiqamətində işlər görür və könüllülər də orada fəaliyyət göstərir. Eyni zamanda həm könüllülərin fəaliyyətinə toxunmağınızı istərdim. Eyni zamanda da gələn vətəndaşların daha çox sizə hansı problemlərinə müraciət edirlər? Yəni izləyicilərimiz hansı sahələrdə məlumatsızdılar? Bax burdan bir növ həm açıqlama, həm çağırış, həm bilgiləndirməyinizi istərdim ki, artıq dost mərkəzinə, misal üçün, bu sahələr həm də bizə aiddir və yaxud da bu sahələr bizə aid deyil. Misal üçün, gəlirlər dost mərkəzinə, amma bu mərkəzlərə müraciət etsələr daha asan olar onların işi. Qeyd etdiyiniz kimi, könüllülərimiz fəaliyyət göstərir dost mərkəzlərində. Burada, dost mərkəzlərində özünə xidmət məsələləri var. İnternetə çıxış imkanı olmayan vətəndaşlarımız və ya sistemlərdən istifadə etmək imkanları məhdud olan vətəndaşlarımız dost mərkəzlərinə yaxınlaşdıqda özünə xidmət məsələləri vasitəsilə bu xidmətlərimizdən istifadə edə bilirlər və həmin xidmətlərdən istifadə zamanı dost könüllüləri də həmin vətəndaşlarımıza texniki dəstək, kömək göstərirlər, bu xidmətlərimizdən faydalanə bilirlər. Eləcə də dost mərkəzlərinə olan müraciətlərin böyük əksəriyyəti yerində cavablandırılır. Yəni yerində hüququn təmin edilməsi, yerində suallarına aydınlıq gətirilməsi, bununla bağlı da işlər həyata keçirilir, daha yüksək səviyyədə bu formada həyata keçirilir. Amma əlavə araşdırma tələb edən müraciət olduqda arxa ofislərə yönləndirilir ki, araşdırmalar həyata keçirsin. Qeyd etdiyim kimi, yəni bu xidmətlərimizdən dost mərkəzlərində faydalana bilərlər və nəticəsini də rahat formada əldə edə bilərlər. Daha çox hansı məsələlər üzrə müraciətlər olur dost mərkəzinə ki, bəzən o sizə heç sizin mərkəzə aid olmayan hissələrdir? Bu barədə dəqiq məlumat verə bilməyəcəm, yəni hansı tipdə məlumat olur ki, bizim mərkəzə aid olmayan. Çünki böyük əksəriyyəti bizim mərkəzlə bağlı olur, bizim xidmət, nazirin xidmətləri ilə bağlı olur və yerində xidmət göstərilir. Aid olmayan xidmət də olduqda digər quruma aid olmasından bağlı məlumatlandırma həyata keçirilir. Kəlim mənim, biz indi danışırıq və dost mərkəzinin ümumi fəaliyyəti istiqamətindəki işlərinizdən, yeniliklərdən və tətbiq olunan müasir texnologiyadan o deyək söz açırıq. Amma istərdim ki, bir növ bizim beynəlxalq təcrübəmizə də toxunaq və bizim müvafiq qurumlarımız var. Misal üçün, Azərbaycanın brendinə çevrilmiş artıq bir vahid platformadan xidmət göstərən həmin o mərkəzlərdir. İstərdim dost mərkəzinin o belə deyək nümunəsində beynəlxalq təcrübəmizə toxunasınız ki, beynəlxalq təcrübəmiz nədən ibarətdir və yaxud da hansı ölkələrin o yeniliklərindən biz istifadə edirik, götürürük. Qeyd etdiyiniz kimi artıq dost mərkəzləri yaradılmamışdan əvvəl qeyd etdiyiniz asan xidmət təcrübəsi var idi və bir çox digər dövlətlərində təcrübəsi araşdırılmışdı, amma sosial sahədə vahid bütün xidmətləri bir mərkəzdə göstərən xidmət yox idi, mərkəz yox idi digər ölkələrdə. Məsələn, əmək sahəsində olanlar var idi, məşğulluq sahəsində ayrı-ayrılıqda mərkəzlər var idi, amma bütün xidmətləri əhatə edən vahid bir konsept yox idi və dost mərkəzləri ilə biz bu konsepti ortaya gətirdik. Digər bir istiqamətdə bizim xidmətlərimizin digər ölkələrdə tətbiqi məqsədi ilə artıq bir neçə ölkə ilə əməkdaşlıq həyata keçirilir. Moldovada cari il ərzində iş dost mərkəzinin fəaliyyətə başlaması planlaşdırılıb. Özbəkistan tərəfindən bu təcrübənin öyrənilməsindən bağlı işlər həyata keçirilir. Serbiya, Montenegro bunlarla müzakirələrimiz aparıb gəlib yerində bizim təcrübələrimizlə tanış olublar. Eləcə də elektronlaşma sahəsində bu ölkələrə məlumatları paylaşmışıq. Rumuniya ilə məlumatlarımızı, təcrübəmizi paylaşmışıq. Eləcə də qarşılıqlı əməkdaşlıq olaraq Finlandiya, Estoniya, Koreya, Cənubi Koreya, yəni bu ölkələrlə birlikdə təcrübə mübadiləsini həyata keçiririk. Kəlam müəllim, hər bir sahədə olduğu kimi elə dost mərkəzində də kadr potensialı mövzusuna da toxunaq və bu istiqamətdə fəaliyyətiniz nədən ibarətdir?
Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin kadr potensialı istiqamətində biz müəyyən proqramlar həyata keçirdirik. Əvvəlki illərdə Rəqəmsal Dost Könüllüləri deyə bir proqram həyata keçirdi. 30-a yaxın könüllünü biz cəlb etdiyi prosesə və onların içərisindən təqribən 10-a yaxın əməkdaşımız sırasındadır hal-hazırda. Və bu istiqamətdə universitetlərlə birgə işlər həyata keçirdik. Universitetlərin təcrübə proqramlarında olan tələbələrimizi proseslərə cəlb edirik və uyğun olanları universitet bitirdikdən sonra öz heyətimizə cəlb edirik. Əlavə olaraq, 2 il ərzində təqribən 80-ə yaxın vakansiya elanı vermişik, onların içərisindən kadrlar seçmişik və həmin kadrlar bugünləri bizim komandamızda çalışırlar və öz komandamızda olan kadrların da inkişaf etdirilməsi məqsədi ilə il ərzində müxtəlif təlimlər həyata keçirilir. Çox sağ olun Kənan Hanım, təşəkkür edirik ki, studiyamıza gəldiniz və suallarımızı cavablandırırız. Eyni zamanda məsuliyyətli işinizdə də uğurlar arz edirik. Çox sağ olun, təşəkkür edirik. Sağ olun və qeyd edim ki, bizim qonağımız Əmək və Əhalinə Sosial Müdafiəsi Nazirliyinin tabeliyində fəaliyyət göstərən Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin direktoru Kənan Əkbərovaydı və biz onunla birlikdə Dost Mərkəzinin fəaliyyətindən ümumiyyətlə pensiyaçıların və təqaüd alanların məlumatlarının elektronlaşdırılmasından və Dost Mərkəzinin işğaldan azad olunan ərazilərdə də fəaliyyətindən danışdıq. Avropa çox böyük səhvə yol verdi. Azərbaycanın Aşpadakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidovdan açıqlama. Aşpa Fransanın əlində oyuncaqdır. Türkiyəli siyasi ekspert Sadıq Akyar ilə birbaşa bağlantımız var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Qarabağ və Şərqi Zəngəzur məşğulluqla bağlı proqramla reallaşdıracaq nazir Real TV-yə eksklusiv müsahibə verdi. Davam edirik. Avropa çox böyük bir səhvə yol verdi. Faktiki, özünü ifşa etdi. Bunu jurnalistlər açıqlamasında Azərbaycanın Aşpadakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov deyib, deputat sözlərinə görə Azərbaycana qarşı qərəzli siyasətin əsas səbəbi Qarabağda ucalan Azərbaycan bayrağıdır. Biz uzun müddət əlimizdən gələn etdik ki, hansısa formada bunlar başa düşsünlər, dərk etsinlər. Ancaq onlar nəinki başa düşmürlər, başa düşmək istəmirlər. Əsas səbəb isə bizim azadlığımızdır. Əsas səbəb Qarabağdır. Xankəndidə, Şuşada, bizim müqəddəs torpaqlarda bayrağımızın ucalmasıdır. Cənab Prezidentin apardığı qalibiyyət siyasətidir. Avropa çox böyük bir səhvə yol verdi. Faktiki, özü-özünü ifşa etdi. Öz sifətini, öz niyyətini açıq şəkildə ortaya qoyaraq, faktiki özünü iflasa uğramaq siyasətini seçdi. Azərbaycan qürurludur. Azərbaycan öz siyasətini davam edəcək və nümayəndə heyətinin birgə qərarı əsasında biz o bəyanatı bütün dünyaya yaymışıq. Və əminik ki, onlar səhvlərini başa düşməsələr də belə, onlar o səhvi hiss edəcəklər. Ona görə ki, Azərbaycansız, Azərbaycanın tövsiyələri olmadan bu təşkilatın heç bir mənası yoxdur. Nümayəndə heyətimizin Avropa Şurası Parlament Assambleyasına yenidən qayıtmaq məsələsinə toxunan Səməd Seyidov bildirib ki, təşkilat səhvini etiraf eləyərsə, bu barədə düşünmək olar. Başa düşsələr, dərk eləsələr, öz səhvlərini etiraf etsələr, Azərbaycanın qalibiyyətini tam şəkildə qəbul etsələr, Qarabağın Azərbaycan müqəddəs torpağı olduğu haqqında fəlsəfəni içərdən dərk edib tam şəkildə qəbul edəndən sonra biz də təbii öz mövqeyimizi ortaya qoya bilərik. Ancaq bugün nümayəndə heyətinin ümumi qərarı ondan ibarətdir ki, biz Avropa Şurasının bu şəkildə mövcudluğunu qəti qəbul edə bilmərik. Ona görə ki, onlar, baxın, seçkilərə müdaxilə etmək istəyirlər, bəli, istəyirlər. Azərbaycanın demokratik şəkildə cəryan edən proseslərinə müdaxilə etmək istəyirlər, istəyirlər. Qarabağı tanımamaq, yəni hansısa başqa dolayı yollarla tanısalar da kağızda, ürəklərində, içərlərində istəmirlərsə, budur. Və ən əsası, ali dəyərləri, insan haqlarını, demokratiyanı, qanunun aliliyini,
bir alet kimi istifade edip Azerbaycan'a hücum edeceklerse, muharebe elan edeceklerse, o muharebenin neticesi önceden bellidir. Biz Qarabağda da galip gelmişik, burada da galip gelecek. Faktiki biz bu beyanatla bunların məkirli planlarını gündemden çıxardırıq. Hatta Avropada hemen deputatlar, Avropa Şurasında hemen deputatlar koridorlarda bize yakınlaşarak bizden üzr isteyip ya iştirak etmirdiler ya deyirdiler ki mecburiyet karşısında kalıp biz o iclasda iştirak edirik. Niye? Ona göre ki faktiki demokratik değerleri diktatura formasına yükselden Avropa Şurası artık bizim için kabul olunmazdır. Azerbaycan'ın Aşbadaki nümayəndə heyetinin rehberi əlavə eləyib ki Avropa Şurası Azərbaycanın yaratdığı reallıqda ya iştirak eləyəcək, iştirak eləməsə də Azərbaycan öz siyasətini davam etdirəcək. Uduzan Avropa Şurası Ermənistan və onun arxasında duran dövlətlər olacaq. Bəli, süjetdən də qeyd olunduğu kimi Uduzan, Ermənistan, onun havadarları və Aşba. Eyni zamanda bizə qərəzli mövqe sərgiləyən qərb ölkələr olacaq. Fərdi qərb ölkələrinin nümayəndələri olacaq. Və ümumiyyətlə Aşbanın Azərbaycana qarşı, türklərə qarşı bu türkfob, islamofob əməlləri nədən ibarətdir? Müzakirə mövzumuz budur və bizim birbaşa bağlantımız var hazırda. Türkiyəli siyasi ekspert politoloq Sadiq Akyar bizimlə birbaşa bağlantıdadır. Sadiq bəy, sabahınız xeyir. Sağ olun, səhərləriniz xeyir olsun. Şimal Kıbrı'dan tüm kalbimi, sevgimi gönderiyorum Azerbaycan'a. Çok sağ olun, var olun ve biz de eyniyle size Azerbaycan halkının salamını gönderirik bütün Türk halkına, aynı zamanda da size. Aşbadakı proseslere dikkat çekmeyi istəyirik. Ümumiyyətlə, bilirsiniz ki, Qərbin türkfob bir əməlləri var, islamofob əməlləri var və hazırda da bu qəbul olunan, müzakirə olunan bir qətnamə var ortadakı Azərbaycana qarşıdır. İstərdim sualımı ilk olaraq ondan başlayayım ki, 30 illik işğal dövrü var idi ki, biz Aşbaya daxil olanda biz düşünmüşdük ki, Aşba Azərbaycanın haqq səsini dünyaya çatdırmaqda bizə yardımcı olacaq, kömək olacaq. Amma bu illər ərzində, 30 il ərzində onlar Azərbaycanların, o məcburi köçkün düşən Azərbaycanların səslərini dünyaya çatdırmadılar. Azərbaycan nümayəndə heyətinin danışdıqları o işğalı dedilər ki, bura işğal predmeti deyil, burada işğal müzakirə olunmur. Amma Azərbaycan öz ərazilərini, suveren ərazilərini bərpa etdikdən sonra ermənilərin ki, Qarabağdan özləri gediblər. Azərbaycan onları qovmayıb. Onların məsələsi gündəmə gəlir və Azərbaycan hansısa bir işğalda ittiham olunur. Necə düşünürsünüz? Qərbin ələxsus Aşbanın Azərbaycana qarşı, türklərə qarşı, İslam'a qarşı olan bu münasibəti nədən ibarətdir? Niyə belədir? Şimdi tabii ben önce bir genel bahsetmek istiyorum. Tabii geleneksel olarak Batı-Doğu toplumlarını hem böyle tarihi olarak da biraz daha hakir görmüş, onları sömürmeye çalışmış. İşte Türk İstiklal Harbi, Osmanlı İmparatorluğu'nun yıkılışı, arkasından Türk İstiklal Harbi, daha sonra Karabağ'ın işgal edilmesi ve daha sonra Karabağ'ın azatlıktan kurtarılması, bu Ermenistan üzerinde bir travma yarattı. Yani bu 44 günlük savaşın travması geçmedi daha. Şimdi bu en son Azerbaycan'a karşı Avrupa Birliği'nden ve Avrupa Konseyi'nden gelen hamlelere baktığımızda aslında bunun nedenleri çok basit. Evet doğru, Batı olarak sanki geliyor gibi ama bunun nedenleri çok basit. Birincisi söylemiştik, bu Ermenistan'da bu 44 günlük savaş ve daha sonra 19 Eylül'de Han kendinin de buna dahil edilmesi bir travma yaratmıştı. Bu biraz daha derinleştirdi travmayı. Şimdi Ermenistan bununla ilgili geleneksel olarak özellikle Batı'da Fransa'daki Ermeni diasporasıyla Fransız hükümetini kullanarak Avrupa Birliği'ni ve Avrupa Konseyi'ni etkilemek istiyor. Diğer bir konu Azerbaycan yine hani ayağına bastı derler ya, tam o şekilde
yeni bir aksiyon yaptı. Nedir o? Geçen hafta içerisinde Azerbaycan, Ermenistan'ın hem bu Karabağ'ın işgal altında hem de bu 44 günlük savaşta Karabağ, oradaki insanlara, insanlığa ait eserlere yaptıklarından dolayı uluslararası Adalet Divanı'na başvurarak yaklaşık 150 milyar avroluk bir tazminat talebinde bulundu. Tabii şimdi bir travma var. Bir de arkasından bu gelince maalesef Batı'da, biraz önce söyledik ya, geleneksel olarak işte dünyanın değiştiğini, soğuk savaşın bittiğini, o artık Fransa'da bulunan Ermeni diasporasının da etkisini kaybettiğinin daha farkında değiller. Ya da farkındalar, farkında değil gibi davranıyorlar. Çünkü neden? Şimdi kendimizi biraz empati yapalım. Avrupalı dostlarımız kendini biraz empati yapsınlar. Şu andaki Avrupa'nın milli çıkarı Ermenistan'la mı yoksa Azerbaycan'la mı hareket etmeyi doğruluyor? Bana göre Azerbaycan'la. Neden? Çünkü şu anda Azerbaycan en önemli gaz tedarikçilerinden. Sonra Macron, Fransa'nın prezidenti Macron, yine bu Eylül ayındaki 10. Türk Devletleri Teşkilatı zirvesinden önce bir Orta Asya gezisi yaptı. Ziyareti yaptı. Burada da özellikle Özbekistan ve Kazakistan'dan, şimdi Fransa Afrika'da da zor duruma geldiğinden ve Nijer'den ayrıldığından nükleer yakıta ihtiyacı var. Neden? Çünkü Fransa'nın elektriğinin %60-65'i nükleer santrallerden üretiliyor ve bunun da nükleer yakıtını Fransa'nın bir türlü bulması lazım. Kazakistan ve Özbekistan da bu konuda öne çıkıyor. Şimdi bütün bunlara baktığımızda ve özellikle bir de Fransa'nın Ermenistan'a askeri teçhizat yardımları var, satışları var. Bütün bunları göz önünde bulundurduğumuzda bunun tamamen Fransa'daki bir Ermeni diasporasının Avrupa Birliği'nde Ermeni lobisi haline gelerek şu anda özellikle Avrupa ülkelerinin politikalarının etkilemesi olarak değerlendiriyorum ben. Ha, bu çok şu anda bu nereye kadar gidebilir? Bana göre bu sadece söylemde kalacak bir şey. Çünkü şu anda dünyanın gelmiş olduğu konjonktür, işte çok kutupluluk, Türk Devletleri Teşkilatı'nın bir kutup merkezi olmaya gitmesinden dolayı bana göre bunlar söylemde kalacak. Peki buna karşılık Azerbaycan ve Türk dünyası ne yapmalı derseniz, zaten Azerbaycan Fransa'ya karşı yapacaklarını söyledi. Yani bütün işte Total'inden tutun da benzin şirketlerinin hepsini tek tek söyledi. Eğer Avrupa Birliği şu anda bunda Yüksek Komiser Joseph Borrell'ın dediği gibi bunda bir inat ederse bu yine Azerbaycan aynı şekilde cevap verir. Bir de bu sefer bana göre Azerbaycan'ın Türkiye'yi de yanına alarak Türk Devletleri Teşkilatı nezdinde Avrupa ülkelerine karşı bir açıklama yapması, bununla ilgili adımlar atmasının daha doğru olacağını değerlendiriyorum. Yani sonuç olarak ben şunu diyorum. Evet, zaten geleneksel olarak işte Huntington bunu diyor, medeniyetler çatışması var. Şu anda bunun içerisine biraz daha dini konular, özellikle Ermenistan'ın da bu 44 gün savaşından sonra içine girdiği travmadan çıkmak için yaptıklarını göz önünde bulundursak, bütün bunların sonuçları. Bu Azerbaycan'ı ne kadar etkiler? Bana göre özellikle Avrupa Konseyi'nin aldığı karar sadece hiçbir bağlayıcılığı yok. Bir etkisi olacağını değerlendirmiyorum. Avrupa Birliği'nin de hem alacağı kararların, çünkü Türkiye'de daha önce Doğu Akdeniz'le ilgili kararlar almıştı. O kararlara baktığımızda yaptırımlar, işte bazı ulaştırmayla ilgili, hava ulaştırmalarıyla ilgili böyle hemen hemen çok
ender kullanılan bazı uygulamaları askıya almıştı. Dolayısıyla oradan da ben etkili bir şey çıkacağını değerlendirmiyorum. Çünkü artık bir Azerbaycan'ın öz ülkesi olarak Orta Asya'da, Kafkaslar'da önemli bir oyuncu, sahip olduğu enerji ve enerjinin iletisiyle ilgili bir de Türk Devletleri Teşkilatı da artık yavaş yavaş bir kutup merkezi olmaya gidiyor ve bunu da hızlandırmak için bana göre şu anda Azerbaycan'ın yanında durarak Avrupa'ya karşı bir refleks göstermek Türk Devletleri Teşkilatı'nın da etkinliğini arttıracak diye değerlendiriyorum. Sadık Bey, teşekkür ederiz değerli şerhiniz için, sualımızı cevaplandırdığınız için. Elə sizin de dediklerinizden biz bir daha emin olduk ki, Qərbin Azerbaycan'a karşı, nəinki Azerbaycan'a karşı, Türklere karşı, İslam'a karşı bir qərəzi var, ikili standartı var ve bu vaxt ərzində biz düşünürdük ki, Avropada məhz aşba vasitəsilə biz dünyaya səsimizi çatdıracağıq, ama məlum oldu ki yox, bu sadəcə olaraq bizi aldadıblar, bizim belə deyək, o güvənimizdən istifadə ediblər, indi hazırda prosesləri bizə qarşı çevirirlər. Lakin elə hər iki liderin, həm Rəcəb Tayyip Erdoğan, həm Prezident İlham Əliyevin o sarsılmaz siyasi iradəsi nəticəsində Türk dövlətləri bir araya gəlir və Türk dövlətlərinin dünyada nüfuzu da artır. Bir daha təşəkkür edirik ki, verilişimizə bağlandınız. Teşekkür ederim. Qeyd edim ki, hazırda bizimle birbaşa bağlantıda Türkiye'den siyasi ekspert ve politolog Sadık Akyar idi. O bizimle birlikte Aşba'nın Azerbaycan'a olan qərəzini, Aşba'daki Türkiye fobiyanı, İslamofobiyanı müzakirə etdi ve elə şərhindən de bir daha məlum oldu ki, biz itirmədik, Avropa itirdi, biz itirmədik, Aşba itirdi. Vaxt itirmədən keçid almaq istəyirəm qəzetlərə və baxaq, bugün olan qəzetlərimiz manşet xəbərləri olarak nələrdən yazırlar. İlk olarak başlayaq Azərbaycan qəzetindən. Uğursuz qəst, Aşba kimlərin əlində alətə çevrildiyini bir daha aşkar etdi və elə bizim Aşbadakı nümayəndə heyətimiz də vurğulamışdı ki, Aşba Fransanın əlində oyuncaqdır və elə burada da bir foto əks olunub, bir əldir. Fransanın və Almanyanın adları yazılıb üstündə. Bu isə Aşbadır və bu foto, elə bu kukla deyək, onu yəqin ki uşaqlar çox oynadıblar və elə 90-cı illərin uşaqları da çox yaxşı bilir ki, iplər vasitəsilə oynanan bir oyuncaqdır və Fransa ilə Almanya birləşib Aşbanı öz əllərində oynatdığını deyən bir məqalə dərc olunub Azərbaycan qəzetində. Fransa kimi ölkələrin oyuncağına çevrilməyin mənası yoxdur, deyir. Aşba Azərbaycana qarşı məkirli ssenaridə rol almır, yazır Azərbaycan qəzeti və Qərbin seçimi şər, şantaj və yalan olduğundan bəhs edir. Eyni zamanda da ikili standartlar siyasəti Avropa üçün normal bir hal olduğundan yazır Azərbaycan qəzeti. Təbii ki, Avropanın öz belə deyək, ərazisində, Avropada, Avropalılara qarşı, eyni zamanda miqrantlara qarşı, eyni zamanda Avropanın fərqli-fərqli ölkələrinin illərdir müstəmləkə siyasəti nəticəsində öz doğma elobalarını tərk edib, məhz Avropaya üz tutan o vətəndaşlara qarşı apardığı siyasət bütün dünyaya məlumdur və keçid almaq istəyirəm hazırda növbəti qəzetə və növbəti qəzetimiz Bakı Xəbər qəzeti Avropa Şurası tarixində ən böyük siyasi intihar aktına imza attı. Yazır bu da elə Aşbadakı baş verən proseslərdən xəbər verən bir məsələdir və ümumiyyətlə erməni xalqının hansısa havadar axtarmasından, hardasa özünə sığınacaq axtarmasından və niyəsə erməniləri o bizim ərazilərimizi öz xoş
xoşuyla, öz istəyi ilə tərk edən və gedəndə bizə belə məsləhət görüldü deyən ermənilərə olan münasibət niyəsə 30 ildir Azərbaycanlılara, öz doğma el-obalarından didərgin düşən Azərbaycanlılara sərgilənmədi və məhz Aşbada Aşba qazdığı quyuya özü düşdü. Bundan sonra nə olacaq deyə də bir məlumat dərc olunub. Təbii ki, bundan sonra da yenə qərəz davam edərsə Azərbaycan bir daha öz siyasi iradəsini ortaya qoyacaq. Azərbaycan çünki öz müstəqil siyasətini aparan bir ölkədir və heç kimin diktəsi ilə, heç kimin sözü ilə oturub durmayacaq Ermənistan kimi. Respublika qəzeti ölkəmizin Yaşıl Dünya naminə həmrəylik çağırışı haqqında bir məqalə dərc edib və Azərbaycanın regionda və dünyada rolunun artması ilə bağlı da xəbər dərc olunub bu qəzetdə. Qarabağın Dirçəliş Fondunun Müşahidə Şurası iclas keçirib, bununla bağlı da bir məsələ müzakirələrə çıxarılıb və Avrasiyanın əvəz olunmaz nəqliyyat logistika mərkəzi deyə də bir xəbər dərc olunub qəzetdə. Eyni zamanda isə bir çox siyasi oyunlara da diqqət çəkilib və qeyd olunur ki, Azərbaycanın məhz siyasi iradəsinə təsir göstərmək istəyirlər. Azərbaycanın öz maraqlarına xidmət edən addımlar atmaqdan çəkindirməyə çalışırlar və niyəsə Azərbaycanı işğalda ittiham edirlər, amma baxmayaraq ki, 30 illik bir dönəmdə Aşbadakı nümayəndə heyətimiz dəfələrlə çıxışlarında qeyd etmişdi ki, bizim həmvətənlərimiz o əraziləri tərk edib, bizim həmvətənlərimiz oradan didərgin düşüb, bizim həmvətənlərimizin el-obaları işğal altındadır, onların evləri talan olunub, daş üstündə daş qalmayıb, inzibati binalar sökülüb, dini məbədlərimizə hücum olunub, nəinki dini məbədlərimizə, yollarımız tamamilə dağıdılıb. Amma buna Aşba deyirdi ki, İşğal məsələsi bizim müzakirə predmetimiz deyil. Belə olan halda isə necə olur ki, bizi işğalda günahlandıran Aşba orada baş verən, yəni Ermənistanın etdiyi, erməni belə revanşist qüvvələrinin həyata keçirdiyi prosesləri görmürdü. İndi bizim əgər vaxtımız varsa, hava haqqında məlumata keçid alaq. Bəli, biz son məlumatı, bir son məlumatı diqqətinizə çatdırım və növbəti qısa fasilədən sonra olan məhz buraxılışımızda biz hava ilə bağlı məlumatı da diqqətinizə çatdıracağıq. Azərbaycan səfiri etibadnaməsi Panama prezidentinə təqdim edilib, bununla bağlı bir məqalə dərc olunub. Azərişıq Kəlbəcərdə yenidən qurma işlərinə davam etdirir və Baş Prokurorluqda geniş kollegiya iclası keçirilib. Eyni zamanda isə Xarkovu məhv edən rayondan Xarkovu məhv edən o rayon kimi təqdim olunur. Rusiya-Ukrayna müharibəsi fonunda da hadisələr öz növbəsində davam edir. Bizim qısa fasiləmiz var və sonra yenidən studiyadayıq. Bir neçə dəqiqə bundan əvvəl artıq xəbər vermişdik ki, bugün Baş Prokurorluqda geniş kollegiya iclası keçirilib və kollegiya iclasında Baş Prokuror Kamran Əliyev çıxış edib. O bir sıra məsələlərə toxunub, amma eyni zamanda vurğulayıb ki, 2022-ci illə müqayisədə 2023-cü ildə qeydə alınmış xüsusilə ağır cinayətlərin faiz göstəricisi sabit qalsa da, ağır və az ağır cinayətlərin faiz nisbəti azalıb və böyük ictimai təhlükə törətməyən cinayətlərin faiz nisbəti isə artıb. Həmçinin əlavə edib ki, 2023-cü ildə ölkə ərazisində 36.831 cinayət qeydə alınmaqla onların 87,8%-nin açılması təmin edilib. Ümumilikdə ölkə üzrə cəmi 21.104 cinayət işinin istintaqı tamamlanıb ki, bunlardan 1.350-si prokurorluq orqanlarının istintaqı çərçivəsində həyata keçirilib və bu müddət ərzində prokurorluq orqanları tərəfindən 902, ümumilikdə isə digər istintaq qurumları ilə birgə 16.146 cinayət işinin ibtidai istintaq yekunlaşaraq baxılması üçün məhkəməyə göndərilib. Və
hava ilə bağlı ən son məlumatlara keçid almaq istəyirik. Baxaq, ölkə ərazisində, Bakıda, Abşeron yarımadasında, eyni zamanda regionlarda hava necə olacaq bizimlə birbaşa bağlantıda? Milli Hidrometeorologiya Mərkəzi var. Və birazdan bağlanacaq Milli Hidrometeorologiya Mərkəzinə və hava ilə bağlı ən son məlumatları əldə edəcək. İndi isə bir son məlumatı diqqətinizə çatdırım. Daxili İşlər Nazirliyinin məlumatına əsasən polis əməkdaşları ötən gün vətəndaşlardan 40 silah götürüb və yanvarın 25-də polis əməkdaşları paytaxt və Respublikanın ayrı-ayrı rayonlarında 4 ədəd avtomat silahı, 8 ədəd qumbara, 7 alışdırıcı, 36 ədəd müxtəlif markalı tüfəng, 1 ədəd patron darağı və 101 ədəd müxtəlif çaplı patron təhvil götürüblər. Həmçinin ötən gün polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə qanunsuz saxlanılan 8 ədəd avtomat silahı, 4 tapanca, 3 ədəd qumbara, 15 ədəd müxtəlif markalı tüfəng, 12 ədəd patron darağı və 72 ədəd müxtəlif çaplı patron aşkar edilərək götürülür və ümumiyyətlə Daxili İşlər Nazirliyi tərəfindən mütəmadi olaraq qanunsuz silahların aşkar olunması və götürülməsi, eyni zamanda vətəndaşlar tərəfindən könüllü təhvil verilməsi prosesi isə davam edir. Mən isə keçid alım. Mərkəzi Bankın bugünə olan rəsmi valyuta məzənnələrinə və hazırda məzənnələr açıqlanıb. İstərdim Amerika Birləşmiş Ştatları dollarının məzənnəsi dəyişməyərək 1 manat 70 qəpik olaraq qalır. Avronun məzənnəsi 0,3% azalaraq 1 manat 84 qəpik olub. Azərbaycanın əsas ticarət tərəfdaşlarının valyutalarının məzənnələrinə gəldikdə isə Rusiya rublunun məzənnəsi 0,5% azalıb. Bugünə olan məzənnəyə əsasən 1000 rubl 19 manat 10 qəpikdən tədavül edilir və 1000 lirə isə 56 manat 20 qəpik təşkil edir və eyni zamanda da Mərkəzi Bankın bugünə olan rəsmi valyuta məzənnələri haqqında ən son məlumatları çatdırdıq və hava ilə bağlı anonsumuz var idi. Bağlanırıq Milli Hidrometeorologiya Mərkəzinə. Əməkdaşımız Hülya Mirzəyeva bizimlə birbaşa bağlantıdadır. Hülya, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun, Vəfa. Sizi və izləyicilərimizi salamlayıram. Biz hazırda Milli Hidrometeorologiya Mərkəzindəyik. Dünəndən etibarən ölkə ərazisində yağmursuz hava müşahidə olunur. Bəs qarşıdakı günlərdə hava necə olacaq? İstəyir ki, bizə bu haqda da ətraflı məlumat verməsi üçün sözü aparıcı mütəxəssis sinoptik Leyla Mədətovaya verim. Hər vaxtınız xeyir olsun, Leyla xanım. Xoş gördük sizi. İstəyirəm ki, birinci başlayaq Bakıdan və Abşeron yarımadasından. Salam, sabahınız xeyir. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin yanvarın 27-sində əsasən səhər və axşam saatlarında bəzi yerlərdə arabir yağıntılı olacağı ehtimal olunur. Mülayim cənub qərb küləyi əsəcək, havanın temperaturu gün orta saatlarında 5-9 dərəcə isti olacaq. Bəs bölgələrimizdə? Yanvarın 26-sında Azərbaycanın rayonlarında, eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Lakin 27-sindən bəzi yerlərdə arabir yağıntılı olacağı, əsasən dağlıq və dağətəyi rayonlarda sulu qar qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların intensiv olacağı ehtimal olunur. Bəzi rayonlarda arabir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın maksimal temperaturu mərkəzi aran rayonlarında 3-7 dərəcə isti, dağlıq rayonlarda 0-5 dərəcə şaxta olacaq. Çox sağ olun, Leyla xanım. Xatırladım ki, mən müsahibim aparıcı mütəxəssis sinoptik Leyla Mədətova idi. Mənim bu saata çatdıracaqlarım bu qədər. Vəfa, söz yenidən sizdədir. Çox sağ olun, Hülya. Həm sizə, həm müsahibinizə təşəkkür edirik və 2024-cü il əvvəlki illərdə olduğu kimi sosial yönlü siyasət həyata keçiriləcək. Xüsusilə əmək qabiliyyətli şəxslər üçün aktiv məşğulluq tədbirləri genişləndiriləcək. Həssas təbəqədən olan insanların əmək bazarına inteqrasiyası prosesi gündəmdə olacaq. Bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Real Televiziyasının Vacib Sual layihəsinə eksklüziv müsahibəsində qeyd edib. İstərdim ki, qısa müsahibədən hissəni təqdim edək. Bir mənalı olaraq mən düşünürəm ki, 2024-cü ildə öncəki illər olduğu kimi sosial yönümlü siyasətlə yadda qalacaqdır. Ölkə başçımız çıxışımın əvvəlində bildirdiyim kimi həm hökumət qarşısında tapşırıqları zamanı, həm də ictimaiyyətə
bəyanatları zamanı hər zaman əhalinin rifahını, sosial siyasəti ən önəmli istiqamətlərdən biri olaraq vurğulayır. Ona görə də Azərbaycan hökumətinin düşünürəm ki, növbəti dövrlərdə də həyata keçirdiyi siyasətin mərkəzində insanların rifahı, insanların sosial təminatı öz önəmli yerini qoruyacaqdır. Düşünürük ki, növbəti dövrlərdə aktiv sosial dəstək tədbirlərinə daha üstünlük veriləcəkdir. Xüsusilə məşğulluq tədbirlərinə, burada həm işə düzəltməni mən qeyd edə bilərəm, həm özünü məşğulluğu qeyd edə bilərəm. Eyni zamanda yeni alətlərimiz vasitəsilə peşə hazırlığı, peşə təhsili, kvota ilə işə düzəltmə, əmək haqqının birgə maliyyələşməsi, xüsusi layihələr vasitəsilə həssas təbəqədən olan insanlarımızın da əmək bazarına qovuşdurulması, cəlb edilməsi, inteqrasiya proqramlarına üstünlük veriləcək. Ümumiyyətlə düşünürük ki, sosial siyasətin gələcəyi də məhz aktiv tədbirlərin artırılması ilə bağlıdır. Əmək qabiliyyətli şəxslər üçün aktiv sosial tədbirlər, aktiv məşğulluq tədbirləri genişləndirilməlidir. Bəli, əmək qabiliyyəti olmayan şəxslərə pasiv tədbirlər üstünlük veriləcək. Bu pensiyalardır, müavinətlərdir, təqaüdlərdir. Onlarla bağlı ardıcıl olaraq ölkə başçısı tərəfindən müvafiq sərəncamlar, fərmanlar verilir və onlar uğurla icra olunur. Bayaq qeyd etdiyim rəqəmlərdən elə göründüyü kimi, təkcə son 5 il ərzində əgər ölkədə pensiyanın orta məbləği 2 dəfə artırsa, əmək haqqının pensiyanın minimum məbləği 2,7-2,5 dəfə artırsa, bu ən böyük göstəricidir ki, Azərbaycan dövləti buna nə dərəcədə önəm verir. Digər tərəfdən müxtəlif sosial proqramların əlçatanlığının, əhatə dairəsinin, ünvanlığın artırılması qarşımızda duran ana hədəflərdən biri olacaqdır. Biz xüsusilə pasiv tədbirlərdə, ödənişlərdə ünvanlılığın maksimum təmin olunmasına çalışırıq. Çünki pasiv tədbirlər heç də insanları stimullaşdırmamalıdır ki, əmək qabiliyyətli insanlar aktiv əmək bazarından imtina edərək pasiv tədbirə keçsinlər. O pasiv tədbirlər əsasən ünvanlı olmalıdır və əmək qabiliyyətsiz şəxslərə yönəlməlidir. Aktiv tədbirlər isə əksinə əmək qabiliyyətli şəxslərin əmək bazarına qovuşdurulması üçün, inteqrasiyası üçün olmalıdır. O istiqamətdə də siyasətimizi davam etdirəcəyik. Çox önəmli bir istiqamət olaraq əlbəttə Qarabağa və Şərqi Zəngəzura məskunlaşma ilə bağlı proqramlarımız olacaqdır. Cari ildə bilirsiniz ki, 30 mindən çox vətəndaşımızın bu ərazilərə məskunlaşması planlaşdırılır. Bunun da təqribən yarısı əmək qabiliyyətli şəxslər olacaqdır. Deməli, onların məşğulluğunun təmin olunması, onlar üçün iş yerlərinin, müxtəlif məşğulluq alətlərinin təqdim edilməsi qarşımıza duran ana hədəflərdən biri olacaqdır. Ötən gün Ararat Mirzayan qeyd etmişdi ki, Azərbaycana biz mina xəritələrini təqdim edəcəyik və hətta bu məsələ Ermənistan mediasında da gündəmə gətirilmişdi və onlar qeyd etmişdilər ki, bəs nə oldu? Nikol Paşinyan deyirdi ki, biz Azərbaycana artıq bütün mina xəritələrini təqdim etmişik. Necə oldu ki, yeni mina xəritələri aşkar edildi və ortaya çıxdı. Bununla da biz dünən artıq bununla bağlı izləyicilərimizə məlumat vermişdik. Bununla da Ermənistan mediası elə özü özünü ifşa etmişdi və Ermənistan mediasında dərc olunan bir xəbər haqqında məlumat verim. Deyilir ki, Yerevan, Peredas, Baku, Novoye, Danaya, Minıx, Palyax və eyni zamanda vurğulanır ki, məhz burada yazılan məlumatlara əsasən 972 mina xəritəsi Azərbaycana təqdim olunub 12 iyunda, 3 iyulda, 19 oktyabrda, 1 noyabrda və 29 noyabrda bu xəritələr 2021-ci ildə Azərbaycan tərəfinə təqdim olunub və bu təqdim olunmadan sonra artıq açıqlama verilmişdi baş nazir Nikol Paşinyan tərəfindən, Ermənistan tərəfindən ki, bizim bütün xəritələri təqdim etmişik, bizdə artıq xəritə yoxdur. Və daha sonra isə Azərbaycan tərəfinin o apardığı araşdırmaların nəticəsində məlum olmuşdu ki, o xəritələrin heç bir reallığa əsası yoxdur. Təxminən 25% təşkil edir düzgünlüyü. Bu və bizim ondan sonraki həmin ərazilər ki, var idi ki, bizim həmvətənlərimiz terroru nəticəsində həyatlarını itirmişdilər və yaxud da sağlamlıqlarına ziyan dəymişdi. O ərazilər Ermənistan tərəfinin təqdim etdiyi o mina xəritələrində yoxdur və bu da elə Ermənistan tərəfinin növbəti qərəzindən xəbər verir və daha bir xəbərə keçid alaq. Demək, o Armeniya budit informasiya suverenni teritori posli dilimitasiyi və bununla bağlı Tavmasyan bir məqalə haqqında yazıblar Sputnik Armeniyada və Tavmasyan da bununla bağlı açıqlama verib və deyilir ki,
Ve Глава комитета кадастра вновь коснулся резонансного заявления армянского премьер-министра ve Будайля Никол Пашинянын o danıştığı mövzudan gedir ki, 30 illik bir dönem var idi ki, Azərbaycanlıların ərazilərini işğal etmişdilər. Весной прошлого года Пашинян заявлял о национальном собрании, что народ Армении 30 лет жил на территории, на которой у него не было сертификата. Bu isə öz növbəsində Nikol Paşinyan da daxil olmaqla Ermənistan mediasında gedən xəbərlərdən gedir ki, Nikol Paşinyan deyirdi ki, 30 il ermənilər o ərazilərdə yaşayıblar ki, ora heç bir haqları, hüquqları yox idi. Və indi baş verən bu proseslər, hansı ki Azərbaycan öz ərazilərini, suveren ərazilərini bərpa etdi, bax bu o sertifikatın, Nikol Paşinyan ki deyirdi ki, bizim 30 ildir yaşadığımız ərazilərdə sertifikatımız yoxdur, onun nəticəsidir. Azərbaycan hər zaman öz ərazilərinin arxasında dayanıb. Azərbaycan hər zaman beynəlxalq platformalardan Qarabağın Azərbaycana aid olması haqqında məlumatlar paylaşıb, dünya ictimaiyyətini məlumatlandırıb. Bizə göz yumurdular, bizə qulaqlarını yumurdular, eşitmirdilər, amma indi baş verən məhz hadisələr onu göstərir ki, hətta Qərbin qərəzi də buna mani ola bilməz. Çünki Azərbaycan müstəqil siyasət həyatı keçirir və Azərbaycanın öz siyasi iradəsi var. Keçiləmastırəm bir reportaja Bakıda təcili yardımda 139 briqada fəaliyyət göstərir. Statistikaya görə paytaxtda yaşayan əhali və xidmət göstərən briqadalar arasında sayı baxımından uyğunsuzluq var. Son bir ayda təcili yardıma gün ərzində 1600-1700 çağırış olunurdu. Bu say hazırda 3000-ə çatıb. Əməkdaşımız Zeynəb Rövşən qızının təcili tibbi yardımın çətin fəaliyyəti haqqında sujeti var. Baxaq. Bu otaqlarda gün ərzində təxminən 3000 həyati əhəmiyyətli telefon zənginin səsi eşidilir. Söhbət Respublika Təcili Təxirə Salınmaz Tibbi Yardım Mərkəzi müalicə və əməliyyat işlərinin təşkili üzrə şöbədən, hər birimizin ən azı bir dəfə də olsa müraciət etdiyi 103 çağrı mərkəzindən gedir. Həftənin 7 günü günün 24 saatı fasiləsiz xidmət göstərən mərkəzdə çalışan kollektiv 2 növbə şəklində ara vermədən qaynar xəttə daxil olan müraciətləri qəbul edir. Bizim gördüyümüz sadəcə tibbi müdaxilə göstərən briqada olsa da cəmi 3 rəqəmə toxunmaqla qapımıza çağırdığımız xidmətin arxa planında komanda işi, görmədiyimiz qəhrəmanlar var. Onların çətin və məsuliyyətli iş prosesi ilə tanışlığımız Bakı şəhəri üzrə tibbi yardım çağırışlarının toplandığı mərkəzi dispetçer zalından başladı. Respublika təcili təxirə salınmaz tibbi yardımın 103 çağrı mərkəzindəyik. Hazırda bu otaqda çağırış qəbulu üzrə 15 tibb bacısı vətəndaşların müraciətlərini fasiləsiz şəkildə qəbul edirlər. Bu otaqda çalışanların öhdəliyi zəngləri dərhal cavablayıb lazımi məlumatları cədliklə sistemə daxil etməkdir. Burada gedən prosesdə ən əsas nüans operativlikdir. Xidmətin adına uyğun şəkildə təcili yardım göstərmək üçün tibb bacısı vətəndaşdan əsas informasiyaları, xəstənin ad soyadını, yaşını, səhhətində yaranan problemi və ən əsası ünvanını dəqiq öyrənməlidir. Bəzən belə sualları cavablamaq bizə vaxt itkisi kimi görünsə də, əslində bu zamanında tibbi müdaxilənin gerçəkləşməsi üçün ən əhəmiyyətli addımdır. Sizdə ünvan hara yaxındır? Yəni, həkim gəlib sizin ünvanı necə tapsın? Elektron qaydada ümumi bazaya əlavə olunan məlumatların dəqiqliyi saniyələrlə yarışan təcili tibbi yardım briqadasının əlindəki tək rəhbərdir. Oldu, indi göndəriyək. Mərkəzi dispetçer zalında eyni vaxtda çalışan 33 tibb bacısı iki ayrı otaqda, lakin vahid məqsəd üçün fasiləsiz xidmət göstərir. Çağırışların ilk daxil olduğu zaldan fərqli olaraq, qonşu zalda telefon danışıqları daha hərarətlidir. Zəng səsi ilə rasiya siqnallarının bir-birinə qarışdığı bu otaq, təcili tibbi yardım briqadalarının ünvana çatmasında ən əhəmiyyətli rol oynayır. 8-ci blok 6-cı mərtəbə, mənzil 133. Ümumi məlumat bazasına əlavə olunan müraciətlər bu otaqda fəaliyyət göstərən 18 tibb bacısı tərəfindən çeşidlənərək briqadalara yönləndirilir. Bu prosesi daha operativ etmək üçün hər bir tibb bacısı təyinatı üzrə paytaxtın müxtəlif ərazilərindən daxil olan çağırışların ötürülməsini həyata keçirir. Məsələn, bu masada gördüyünüz kimi iki fərqli rəqəm qeyd olunub. Burada əyləşən tibb bacısı 22-ci və 13-cü, yəni Bakıxanov və Yeni Günəşli ərazilərindən daxil olan müraciətlərin ötürülməsini təmin edir.
Buradakı telefon zəngləri dayanmır. Tibb bacıları gah vətəndaşlarla, gah təcili tibbi yardım briqadası ilə ünsiyyətdə olur. Xüsusilə günortadan sonra zənglər daha da intensivləşir. Bəzi vətəndaşlar təkrar zəng edərək ambulansın gecikdiyindən şikayətlənir. Təəssüf ki, bu şikayətlər çoxumuza tanışdı. Əslində tibb bacılarının təyinatı üzrə bölünməsi, çağırışa çıxmaq barədə məlumatın cəmi 2 dəqiqəyə yaxınlıqda yerləşən təcili tibbi yardım məntəqəsinə çatmasını təmin edir. Əməkdaşlar gecikməklə bağlı çətinliklərin xüsusilə əsassız zənglərdən, həmçinin küçə və prospektlərdəki tıxaclardan qaynaqlandığını deyir. Onların sözlərinə görə bəzən xroniki xəstəliyi olan vətəndaşlar eyni problemlə bir neçə dəfə təcili yardım çağırırlar. Halbuki bununla bağlı yaxınlıqdakı poliklinikaya müraciət edə bilərlər. Zamanla yarışan xilaskarların qarşısına çıxan maneələr həyatı risk daşıyan xəstələrin yardım gözləməsi ilə nəticələnir. Bir saniyənin belə əhəmiyyət kəsb etdiyi hallarda qeyri-ciddi və əsassız çağırışlar kiminsə həyatı bahasına başa gəlir. Əsasən kütləvi xəsarət alma, avtoqəza, yanğın kimi hallarda hadisə yerinə yardım briqadası göndərmək çətinləşir. Biz bilirik ki, bugün Bakı şəhərində qeydiyyatda olandan daha çox əhali yaşayır. Bu da bizim işimizi biraz da çətinləşdirir. Yeni tikirlərdə ünvanlar yoxdur. Əhali yaşadığı ünvanları yaxşı bilmir. Bugün çağırışlarımız bizim çoxdur, hədsiz dərəcədə. Bu mövsümün xarakterlidir. Temperatur çağırışlarımız çoxdur. Əsassız çağırışlara görə bizim yol nəqliyyat hadisələrimiz, yanğın, yəni bu çağırışlarımızda bəzən gecikmə olur. Çağırışlar neçə dəqiqə ərzində ötürülür briqadaya? Əgər stansiyada həkim varsa, 2 dəqiqə ərzində həkim çağırışı qəbul edir. Çox vaxtda onlar maşında olurlar, start vəziyyətində olurlar. Bu çağırışı qəbul edib birbaşa çağırışa çıxırlar. Saat 17-18 radələrində olan çağırışlarımız, ən çox gecikmələr bizdə ondan sonra başlayır. Çünki yollarda tıxac başlayır, əhali işdən çıxan vaxtı. Çox xahiş edirik sürücülərdən ki, təcili yardım maşınlarına yol versinlər. Çağırışların həyata keçirilməsi prosesi xüsusi elektron sistemlə izlənilir. Çağırışların qəbul olunması, yola çıxması, faktiki xidmət göstərilməsi, xidməti bitirməsi və vətəndaşların yardımdan imtina etməsi ilə bağlı məlumatlar bu sistemdə müxtəlif rənglərlə işarələnir. Belə, bu saata, bugünə, bu həftəyə olan məlumatlarımız bundan ibarət idi. Bazar günü, bazar ertəsi günü daha doğrusu, yenidən səhər saatlarında görüşünüzə gələcək və ən son məlumatları çatdırmağa çalışacağıq. Yenidən görüşmək ümidi ilə. Hələlik.